Daha kəndə gələndə əvvəlki sevinç gəlmir. Daha bu səssizlikdə əsəblərim dincəlmir. Elə bil azalıb da o çalçağır, o şadlıq. Hər küçədə, hər evdə biraz soyuqluq, yadlıq. Elə bil təbiət də duyğuları yaratmır. Umub küsən çoxalıb, axsaqqal sözü çatmır. Daha xoruz banlağı kənddə məni oyatmır. İndi lap dizə çıxıb yalan tör töküntüsü. Dost dostdan qiybət edir, qardaş qardaşdan küsür. Soyuq keçir kəndimin nəsə toyu düyünü. Təsəvvürdə verirlər indi aşı düyünü. İnsanlar kasıb idi, ancaq kölə deyildi. Vallah biz böyüyəndə bu kənd belə deyildi.